Deməli burada rəylər də yazırlar. Mən istədim o rəylərə də Olabilir baxam. olsun İndi cansın. rəylərdən birisini oxuyum. Amonçular və onun vaxtında günahı olan da olmayan da dəhşətli dərəcədə cəzalandırıldı və həbsə salındılar. Faiq Quliyev yazıb, sonra Musabi Cəfərov yazıb ki, elə danışırsınız ki, elə bil Eldar Həsənov sudan çıxmış ağ qaşıqdır. Yenə də amonçuları xatırladılar və amonçuların Eldar Həsənovun baş prokuror olduğu vaxtda cəzalandırılmasını soruşurlar ki, yəni baş prokuror olaraq ədalətdən danışırsa adam ədalətli olmalı deyirlər. Ona müraciət. Hərəmiz hüququ haqqı var, hamısına hörmətlə yanaşıram, amma cavablarını da verim. Nə mənada? Gəlin belə götürək. Siz də o dövrdə fəalıdır, artıq gənc idiniz, amma yəni cəmiyyətdə artıq formalaşmış jurnalist kimi imiciniz vardı. Bir böyük ciddi kanalda işləyirdiniz. Mən də Milli Məclisin deputatı idim. Düz damın vaxtında deyildim, amma sonra oldum. Təbii ki, o dövrdə də indi mən. Uşaq deyildim artıq. Mən AMON'un, Azərbaycanın torp ərazi bütövlüyünün qorunmasındakı xidmətlərinin qarşısında baş əymişəm. Həmişə baş dəyirəm yenə. Amma AMON bütöv səviyyədə deyildi axı. Məsələn, mənim qardaşım Mahir Quliyev götürsünlər, axtarsınlar, versinlər. Rusiyada, demək, Samara şəhərində o vaxtı rota komandiri idi. Burada o ümumi alqoşun məktəbini qurtarmışdı, təyinatın ve sovet vaxtı vermişdilər ora. Cavan uşağıdır, heç beli bərkiməmişdi, 21 yaşında müharibə başlayanda, birinci müharibə gəldi, getdi Göranboy döyüşlərində. Mahir kəşfiyyat qrupunun rəhbəri kimi. Və bunların o rotası, Mahir gəlin o briqada, bütün Göranboyun kəndlərinin azad olunmasında müstəsna xidməti olub. Göranboy əməliyyat kitabı yazılıb, 92-ci ildə Müdafiə Nazirinin jurnalistləri gediblər isti-isti cəbhə bölgəsində, o salnamə yazsınlar. O yazılan kitabın 90% Mahirin gündəliyi əsasındadır. Yəni mən qardaşımdır deyin demirəm. Qardaşım olduğuna görə demirəm, adi bir Azərbaycan zabitinin qəhrəmanlıq keçdiyi yolları deyirəm. Mənə danışdı ki, bir dəfə getdim, yaralanmışdı, getdim, Səngərdə tapdım bunu, rəhmətli Ağa Əhbərov vardı Göranboyun o vaxtı, onda aptek müdürüydü. Onun hərbi formada görəndə dedim ki, hərbiçisi dedi, yox, mən elə kömək edirəm, oğlu Rasim də vuruşurdu. Dedim, bə, mənim qardaşım burada vuruşur, onu tap, yaralanı tapma, dedi, kimdir, dedim, Mahir, dedi, o Qarabala, belə də cırız uşaqdır, belə. Dedim, dedi, o cin şeytan deyinədən sonra bir sənə komandirdi. Bir dəqiqə, Tratsiyyəm tapdırdı, gəldi, belə erməni vuran da erməni atan qumbara atmışdı, üzünü belə qumbara yarmışdı belə sizin. Amma sarıqla döyüşünün ortasında gedirdi. Mən bir dəfə dedim ki, elə ağa kişinin yanında dedim. Dedim, niyə bu yaralı-yaralı gedirsən, getməlisən? Dedi, bu nə yaradı? Xırda yaradı. Mənim əskərlərim var ki, qolu yox, qılçı yox, gəlib vuruşur məndən. Mənim nət qoyub gedə bilmərəm axı. Hətta iki dəfə buna milli qəhrəmana təqdim eləmişdilər. İmtin eləmişdi ki, mən o milli qəhrəmana yazdıra bilmərəm çiynimdə. Xocalı hadisəsinin qanını almamışıq. Mən o milli qəhrəmanı bir kənd, Elşad adlı oğlan vardı, əskəri Göyçalidir. Ona verdirdi, gəldi. Ərzəni geri götürmüşdü, ona yazılan o ərzə, yazılan məktubu özü təşkil edə o ki, bəs dedi, bu rəhmətə gedib, bu bunun haqqıdır, bizim haqqımız deyil. Mənə bir dəfə dedi ki, bir kəndləri alırıq, vuruşa-vuruşa gedirik, alırıq kəndləri, təbii ki, amonçular kömək edir bizə və içindəki naqis amonçular ki, vardı, deyir, qayıdırıq ki, növbəti artıq hazırlaşaq, səhər növbəti kəndə hücum, gəlib amona təhvil verdiyimiz kənddə görür, qarət üstə qırğındır, bir-biri qırırlar. Hətta deyir, Ramonun komandiri deyir, ağladı yanımda ki, mən bunları içində, orduda da olubdu bu naqis adamlar, Ramonda da olub naqis. Abi onun hamısı bayağı o deyir ki, indi bir təzə termin tapılar. Sudan çıxmış ağ qaşıq, nəmlə qaşıq. Ama onun hamısı ağ qaşıqıdır. Yaxşı, Allah rəhmət eləsin, Rövşənin Azərbaycan torpaqlarının, Rövşən Cavadovun qorunmasında, müdafiəsində müstəsna xidməti olur. Danlası deyir ki, çox müstəsna xidməti idi. Rövşən qardaşına gəldi, niyə şillə vurdu? Böyük qardaşına şillə vurdu ki, bəli, dedi ki, çox böyük səhv eləmişsən, dövlət qorqanına hücum çəkmişsən, buranı sən dağıdırsan. Və yaxud yadınıza gəlir, amonçulardan bir xüsusi qruplar vardı, adamlar vardı, buradan İrana dəmir keçirən, buradan bütün Azərbaycanı daşıdıran, reketli eləyən, azıdır bunlar. Yaxşı, bunlar hamısı elə sudan çıxmış ağ qaşığıdır, süddən çıxmış. Bunlar haqqında niyə demirlər? Onda elə ittiham ki, Eldar Həsənov amonçuya qətiyyən. Mən əksin deyirəm, Eldar müəllim İstintaq aparmırdı, baş prokurordur. İstintaq aparan müstəntiqlər var. Müstəntiq var, ondan sonra böyük müstəntiq var, nə bilim, şöybə rəisi var, idarə rəisi var, baş prokurorun işə baxan mavinləri var. Hamısı bu adamlar çazırırdılar sənədi ki, baş prokuror da bunlara inanmalıdır müstəntiqindən. Kimsə müraciət eləyibsə, hə, bunun haqqını qorumuyorsa, haqsız olubsa, ola bilər onda indi təbədlat dövrüydü, çevrilişlər dövrüydü. Belə bir qarışıq zaman yadınıza gəlir, baş çıxartmaq çətindir. Ola bilər də indi dövrdə kimsə haqsız da tutula bilər. Necə bir gün özü haqsız tutulubdur. Yəni bu ola bilir, mən istisna eləmirəm.
Ve o da onun günahı değildi. Yani zaman olabilir. Ben o vakit eləyersen ki, sen müraciət elədim, sübut elədim ki, günahsam. Sen dedin, yox, elə günahın var, sen gedirsən həbsə. Eldar Həsənov o ədalətsizdi, eləyən adam deyildi. Bunu vicdanımandı ki, deyirəm sizə, namusumandı ki, deyirəm. Eldar müəllim qədər ədalət sizin qoruyan adam mən görməmişəm. Şəxsi tanışlarımın içində deyirəm, yəni şəxslərinin içində. İkinci bir tərəfdən. Deyirsiniz ki, deyir ki, bəs amonçulara işgəncə. Laçın rayonunun, bilirsiniz, Rövşənin əslən Laçın rayonundandır. Mən 700-800-ə qədər adam eşitmişəm, bilirəm. Yəni, mən Laçında deputat olmuşam müəyyən etapda, dövrdə. Bir hissəsi, o vaxt Kəlbəcər Laçın Xocalı məndə idi. Özləri etirafları ki, Eldar müəllim biz o vaxt xilas elədi. Ki, siz Rövşən Cavadovun atasından dost olub atan, yaxınsınız, salam. Yəni o şəridə istintaq araşdırması üçün ola bilər o işlərdən istifadə edirlər. Araşdırıblar, görüblər ki, bunun dəxli yoxdur heç bu adamın. Nə qədər adamı Eldar müəllim oradan həbsdən azad elətdirirdi. Özləri istəsələr o kimsə deyim adlarını getsinlər, görüşünlər, müraciət eləsinlər. Eldar müəllim ədalət sintin adam olmuyubdu ki, bu bir qəsdi olsun, falan olsun. Bu milli adamıdır, bayaq dedim. Milliliyi ilə bərabər də dövlətçi adamıdır. Milli marağı, dövlət marağını heç nə üstün tutmaz, inanın, heç nədən üstün tutmurdu. Hətta mən deyim sizə, övladlarının belə o taleyi ilə ciddi məşğul olmurdu. Nəinki, belə deyirdi, analar var, uşaq məhsili, təhsili, bəzən uşaqların üzünü həftələrlə görmürdü. Gecə gəlir, saat 3-4-ə qədər işləyən adam gəlirdi, səhər tezdən işə gedərdi, belə.